Bu görüntülər Neftçala rayonunun Yenikənd kəndindəndir. Burada sakinlərin bir deyil, bir neçə problemi var. Elə başlayaq mavi yanacaqdan. 3000 nəfərə yaxın əhalisi olan bu kəndin sakinləri bugünə kimi təbii qazın nə olduğunu bilmirlər. Xüsusilə payız-qış aylarında mənzillərini isitməkdən ötürü odun sobalarından istifadə edirlər. Amma odun sobalarını mövsüm boyu yandırmaqda çətinlik çəkirlər. Odun tapa bilməyən sakinlər təzək və ya dəvə tikanından istifadə etməyə məcburiyyətində qalırlar. Bir saatda şeydir bu. Görürəm, yığdığım şey bir saatdadır. İnsanlar bununla dolanırlar, bununla yaşayırlar. Xaşırlı ki, bizə kömək eləyirsiniz. Onu təzə görürük, pişdə yandırırıq. Körpə uşaqdır, külək basır, tüsü eləyir, uşaqlar xəstələnir, boğulur. Sakinlər deyir ki, soyuq havalarda qızınmaq üçün hətta bağlarındakı meyvə ağaclarını kəsib sobada yandırırlar. Kəndin digər problemi isə elektrik enerjisi ilə bağlıdır. Burada elektrik dirəkləri və məftilləri yararsız hala düşdüyündən hər an insan həyatı üçün təhlükə yaranır. Hələ kənd yollarını demirik. Bütün bu məsələlərə aydınlıq gətirmək üçün Neftçala rayon qaz istismar idarəsi və Neftçala elektrik şəbəkəsində olduq. İdarə rəisinin naharda, şəbəkə rəisinin isə ərazidə olduğu bildirildi. İndi kənd sakinlərinin yeganə çıxış yolu səbr etmək və problemin aradan qaldırılacağı günü gözləməkdir. Aytən Sakit qızı Vüqar Məlikov, Neftçala.